Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Allahın gözəl salamı ilə sizləri salamlayırıq. Həmd olsun Uca Yaradana, salam olsun onun bütün peyğəmbərlərinə, başda nəbilərin sərtacı, kainatın fəxri Hz. Muhammed Mustafaya, onun mübarək əhl-i beytinə, əshabına, Allahın salamı olsun silsilədə olan bütün dostlarına, Allahın salamı olsun sizlərin üzərinə. Həmd olsun Uca Yaradana ki, bizə yenidən bir bayramı nəsib eləyir. Elə bir bayram ki, 1400 ildir ümmət onunla şahlanır. Ümmət onun vasitəsilə qardaşlığını, birliyini, bərabərliyini artırır. 1400 ildir ümmət bu bayramın vasitəsilə Rəbbimizin rızasına, onun cəmalına, ahirətinə üz tuturlar. Dəyərli dostlar, bir ay boyunca bir məktəb yaşadıq. 30 günlük bir kursu tamamladıq. İçimizdəki kiçik firon nəfsə qarşı mübarizə apardıq, mücadilə etdik. Bir tərəfdə şeytanın əli qolu bağlı idi. Ramazanın ilk günlərini rəhmət günləri olaraq bildik. Mərhəmət duyğularımızı qabartmağa çalışdıq. İmanımızın bizə ifadə etdiyi o dərin məna qatlarına üz tutduq. Daha sonra məğfirət günləri yaşadıq. Gecəmizi, gündüzümüzü bağışlama mədəniyyəti ilə dirçətdik. Bir çox küsürlərimiz, bir-birini incik salmış insanlarımız yenidən bir araya gəldi. Allah deyib aralarındakı dünyəvi məsələləri əritdilər, yox etdilər. Qardaş oldular, bacılar bir araya gəldilər. Dünyanı arxaya attılar. Daha sonra isə Ramazanın son 10 günü daha bərəkətli oldu. Bir tərəfdə etikaf, bir tərəfdə əhya gecələri, bir tərəfdə təhəccüd və yaxud təravih gecə namazları. Sahurdan iftara qədər, sahurda ailəmizlə, iftar zamanında daha çox ətrafımızla bir araya gəldik. Qardaşlar, dostlar, tanışlar bir süfrə başında Rəbbə həmd etdilər. Ümmət üçün, millət üçün dualar etdilər. Dəyərli dostlar, beləcə bir yumruq kimi birləşmənin vaxtıdır. Bir ağız olmanın, göy qübbəsini inildədəcək dualarımızla yenidən bayram havasına daxil olmamız lazımdır. Biz Ramazanı sevinclə qarşıladıq. Amma bugün biraz kədərimiz, qəmimiz var. Ən çox sevdiyimiz ay, adı Quranda zikir olunan mübarək bir ay, Allahın elçisi, bir rəhmət süfrəsi artıq bizi tərk eləyir. Bugün artıq bayram günü olur. Dünən bizə oruç tutduran Allah, bugün bizə bir araya toplaşıb, bir yerdə bayram keçirməyimizi əmir edir. Ona görə bugün bu iftar süfrəsinə, əslində yəni bayram süfrəsinə oruçlu deyil, məhz ilahi əmrə boyun əyərək gəldik. Əziz insanlarımız, fitrə sədəqələrini mütləq verdik. Çünki sevgili Peyğəmbərimiz bizə təlim etmişdi ki, aleyhissalatu vesselam, sizin tutduğunuz oruçlar səmadan asılı vəziyyətdədir. Fitrə sədəqələrinizi verin ki, göy qübbəsində qəbul olsun. Əziz insanlarımız, bu il Ramazan bayramı bir də bahar bayramı ilə çiyin-çiyinədir. Biri bizim könüllərimizin bayramı, biri də içində yaşadığımız təbiətin bayramıdır. Qışdan bəri sümükləşmiş, bir yönü ilə yox olmuş təbiət, baharın buğu torpağın bağrına dəyər kimi, yüz minlərlə çiçəklər farağat komandası ilə başını torpağın dar həbsxanasından çıxardı. Ətraf mühitdə bir gözəllik başlayır. Havalar isinir, torpaq canlanır. Sular, sellər getdikcə artır. Bir tərəfdə də Ramazanın bu möhtəşəm bayramı. Günahlarımızın əfv olunduğuna inanırıq. Bir şeyə inanırıq ki, Allah bizi sınadı bu bir ayın içərisində. Bizə verdiyi malı, mülkü müqabilində bizdən istədiyi tək bir şey vardı. O da rizası, cəmalını seyir. İfadə elədiyimiz kimi bu ay bir təqva ayıdır.
ruhumuzun dırmanıb en yüksek zirveye çıkabileceği bu mübarek ayda kazandığımız çok büyük xüsusiyyətlər oldu. Əxlaqımızı gözəlləşdirməyə çalışdıq. Gecə namazlarını əda etdik. Çoxlu Quran oxuduq. Zikir etdik. Şükür etməyi yenidən öyrəndik. Səbirə sarıldıq. Təfəkkür etdik. Bir yönüyle niyyətlərimizi təzələdik. Qardaşlıq bağlarımızı qüvvətləndirdik. Əziz insanlarımız, Ramazan ayı qutarır, amma həyat davam edir. Bu dəyərlərimizi Ramazanda aldığımız bu mübarək ilhamları, bu fəzilətləri, bu məziyyətləri Ramazandan sonra ömrümüzə daxil edək. Ramazan kimi ömrümüzü də yaşamağa çalışaq. Qoymayaq içimizə yenidən kin, nifrət, ədavət gəlsin. İmkan verməyək suizən bizim baxışlarımızı bulandırsın. Aydın, duru, qardaşlıq ruhumuzu yenidən inşa edək. Dəyərli dostlar, fürsətdən istifadə edərək sizlərin hər birisini, uca millətimizi, başda şəhidlərimiz olma şərti ilə bütün qazilərimizi, səngərlərdə bizə bir yönüyle xidmət göstərən yiğit əskərlərimizi təbrik edirik. Allahu Teala bu mübarək ayın bayramını bizə bərəkətli eləsin. Arzumuz, niyetimiz budur ki, növbəti ilin bayramını Qərbi Azərbaycanımıza dönüş ili olarak qeyd edək. Onda mesajlarımız fərqli olacaq. Unutmayaq, bu il bayramımıza Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Ağdərə və digər adını çəkmədiyimiz bölgələr daxil oldu. Bu ay boyunca əslində orada sahurlar verildi, iftarlara duruldu. Əzan verildi, üçrəkli bayrağımızın kölgəsində bir əlif qamətimizi dipdiri saxlayan halı havanı müşahidə etdik. Arzumuz, niyetimiz budur ki, bir millət olaraq, bir ümmət olaraq Allah yeryüzünün dört bir tərəfindəki bütün fitnə ateşlərini söndürsün, birliyimizi qorusun, bərabərliyimizi hifz etsin, bir daha bayramımız mübarək olsun.